Salam, Real İnterviu efirdədir. 15 iyun 2021-ci il təkcə Azərbaycanın və Türkiyənin tarixində deyil, bütün Cənubi Qafqazın həyatında tarixi gedişi dəyişən bir tarixdir. Və bu tarixin əslində kökləri 100 il bundan əvvələ söykənir. Yəni, dünən, iyun ayının 15-də imzalanmış Şuşa bəyannaməsi Türkiyə, Cənubi Qafqaz və ümumilikdə regionun taleyini müsbət istiqamətlərə dəyişəcək çox mühüm əhəmiyyət kəsb edən bir sənəddir. Və orada da qeyd olundu ki, əslində Şuşa bəyannaməsi 1921-ci ilin mart ayının 16-sında Sovet Sosialist Respublikaları İttifaqı ilə Türkiyə Cumhuriyyətinin sələfi olan Türkiyə Böyük Millət Məclisi arasında imzalanmış Qars müqaviləsinin əslində bir növ davamı yox, sadəcə həmin müqaviləyə söykənən bir sənəddir. Və biz elə bu məsələləri müzakirə etmək üçün studiyamıza araşdırmaçı, jurnalist, tarixçi Nəsiman Yaqubunu dəvət eləmişik. Nəsiman müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir. Nəsiman müəllim, Qars müqaviləsindən gəlin başlayaq. Çünki dünən də bu çox, çox populyar və həddən artıq daha çox maraq doğuran bir məsələ idi ki, doğrudan da Şuşa bəyannaməsinin o müddəaları faktiki olaraq Qars müqaviləsinə söykənirdi. Yəni, bir millət, iki dövlət Heydər Əliyevin o məşhur kəlamını deyək, yaxud Atatürkün məşhur Azərbaycanın sevinci, sevincimiz, kədəri isə bizim kədərimizdir ifadəsi. Məhz əslində bu fikirlərin toplumunda, cəmində əks olunan bir sənəd idi Şuşa bəyannaməsi. Amma Qars müqaviləsindən danışaq ki, yəni o Şuşa bəyannaməsinə gələn bir yol var, tarixi bir sənət var. Qeyd etmək istəyirəm ki, dünən doğrudan da bizim müstəqillik dövrü tariximizdə çox mühüm bir hadisə baş verdi. Dünən Şuşada Azərbaycan Respublikası ilə Türkiyə Cumhuriyyəti arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin imzalanması çox böyük tarixi bir sənəd idi. Bu sənədin həm hüquqi tərəfləri, mədəni-kültürəl tərəfləri, siyasi tərəfləri, beynəlxalq tərəfləri, bunlar gələcəkdə bizim araşdırıcılar, tədqiqatçılar tərəfindən araşdırılacaq və burada çox böyük məqamların olduğunu görəcəyik. O mənada Şuşa bəyannaməsi tarixə daxil oldu və yaşayacaq bir hüquqi bir sənəd olacaq. Amma təbiidir ki, bizim bu müqaviləni imzalanmağa qədər də Türkiyə dövləti ilə əlaqələrimiz olub, münasibətlərimiz olub və sizin dediniz Qars müqaviləsinin imzalanması da çox mühüm bir hadisə idi o dövr üçün. Və qeyd etmək istəyirəm ki, Qars müqaviləsinin imzalanmasından elə bir müddət keçəndən sonra ermənilər bütün gücləri, qüvvətləri ilə bu Qars bəyannaməsinin müqaviləsinin əleyhinə çıxış etdilər. Və hətta onlar o dövrdə Sovet dövlətini ciddi şəkildə, əvvəl Rusiya dövlətini, çünki onda hələ Sovet dövləti formalaşmamışdı. Rusiya dövlətini, sonralar isə Sovet dövlətini ciddi şəkildə tənqid etməyə başladılar ki, Qars müqaviləsinin imzalanması ermənilərin əleyhinədir, Ermənistanın ərazisinin genişlənməsinin əleyhinə olan bir sənəddir və ciddi təbliğatlar, kampaniyalar apardılar. O dövrün erməni qəzetləri çox ciddi yazılarla çıxış edirdi Sovet dövləti əleyhinə və onların apardığı bu çirkin kampaniya İkinci Dünya Müharibəsindən sonra da özünü göstərdi. 1945-ci ilin iyun ayında onlar o dövrdə Sovet dövlətində yüksək vəzifədə çalışan Mikoyanın vasitəsilə Stalinə, SSR-nin xaricilər naziri, o vaxtki xaricilər naziri Molotova da təsirlər göstərdilər və hətta Türkiyənin qarşısında Qars müqaviləsinin ləğv edilməsi, Sevir müqaviləsi şərtlərinə qaytarılması məsələsi də qoyulmuşdu. Bəli, çox güclü təzyiqlər vardı. Bəli, amma ciddi təzyiqlər vardı, müqavilə qaldı. Bu məsələdə əsas ingilislər müsbət rol oynadılar. O vaxtı Churchill'in müsbət rolu oldu və bir qədər keçəndən sonra Amerikanın prezidenti də neytral mövqədə dayandı və heç kim yenidən müharibənin, heç bir dövlət yenidən müharibənin alovlanmasını istəmirdi. O mənada bu məsələlərin üstü örtüldü. Yəni, mən o Qars müqaviləsinin təsir edici gücünə gəlirəm ki, bu müqavilənin imzalanması ermənilərə böyük bir zərbə dəydi bu müqavilənin imzalanması ilə. Amma eyni zamanda bir məqama toxunub yenə Qars müqaviləsinin üzərinə qayıtmaq istəyirəm ki, yəni bizim Türkiyə dövləti ilə
münasibətlərimizin, diplomatik münasibətlərimizin, siyasi münasibətlərimizin əsası isə 1908-ci ilin iyun ayının 4-də Batum müqaviləsinin imzalanması ilə qoyulub. Yəni biz 1918-ci ildə iyun ayının 4-də Azərbaycan Cumhuriyyəti, o dövrdə Türkiyənin adı gedirdi Osmanlı Dövləti və yaxud da Osmanlı İmperiyası yazırdılar. Bəli. Osmanlı Dövləti ilə ilk müqaviləni biz imzalamışıq 1918-ci ilin iyun ayının 4-də. Həmin müqavilənin 4-cü maddəsində isə belə bir bənd var ki, Azərbaycan Dövləti, Azərbaycan Cumhuriyyəti Türkiyə dövlətindən, Osmanlı Türkiyəsindən hərbi güc istəmək hüququna malikdir. Bəli. Yəni əslində bu 4-cü maddəyə görə biz o Qafqaz İslam Ordusunun başda Nuru Paşa olmaqla, Nuru Paşa Kirligil olmaqla Azərbaycan ərazisinə daxil olub, Azərbaycan ərazisini ermənilərdən və digər xəyanətkar qüvvələrdən təmizlənməsinə, azad etməsinə hüquqi bir baza yaratdıq. Və Qars müqaviləsində də, yəni 3 ildən sonra imzalanan Qars müqaviləsində də əslində 1914-cü il sərhədləri faktiki olaraq tanındı. Yəni o sərhədlərdən heç kim bir qarış tutaq ki, sağa sola keçə bilmədi. Bu müqavilənin əslində qüdrətindən xəbər verirdi və Atatürkün əlbəttə ki, müdrik siyasətindən Cənubi Qafqazda. Əslində qalanda bax bu müqavilədən sonra imzalanan Qars müqaviləsi özündə bir sıra məqamları əks etdirdi. Birincisi, yəni Qars müqaviləsinin imzalanması həm də o dövrdə Türkiyənin əleyhinə olan Sevir müqaviləsinin artıq qüvvədən düşdüyünü bildirirdi. Düzdür, Sevir müqaviləsinin qüvvədən düşməsini şərtləndirən 1923-cü ildə imzalanan Lozanna müqaviləsi oldu. Əlbəttə. Lozanna müqaviləsi ilə də məsələlər bitdi və Atatürkün böyük cəsarəti nəticəsində artıq həmin o Sevir müqaviləsinin bütün şərtləri demək olar ki, ləğv edildi. Amma əsasən Qars müqaviləsində də əslində bu şərtlər bir qədər arxaya çəkildi. Yəni Qars müqaviləsinə görə Türkiyə dövləti ilə deməli Ermənistanın arasında, Ermənistan onda artıq müstəqil dövlət deyildi. Ermənistan artıq Sovet Sosialist Respublikası kimi daxil olmuşdu Zaqafqaziya Sovet Federasiyasının tərkibinə. Bəli. Və sonradan Zaqafqaziyada hamısı birlikdə SSR-ni yaratdılar 1922-ci ilin dekabr ayında. Yəni bunlar hamısı artıq Sovet dövlətinin tərkibində olan respublikalara çevrildilər. O cümlədən də Azərbaycan Respublikası. Sadəcə sərhədlər belə müəyyənləşdirildi. Sərhədlər Araz çayının sahili boyunca müəyyənləşdirildi. Bu isə ermənilərə böyük bir zərbə vururdu. Yəni Araz çayının sərhədi boyunca, Araz çayı boyunca sərhədlərin müəyyənləşdirilməsi ilə Qars, Ərdahan, Tuzluca, İğdır, Ağrıdağ, bütün bunlar hamısı Türkiyənin tərkibində qalırdı. Və ermənilərin bura ən çox iddia etdikləri bu yerləridir. Və hətta o dövrdə Amerikanın prezidenti Wilsonun bir yanlışlığı da vardı. Aha. Wilson hətta Trabzon əyalətinin də ermənilərə verilməsini tələb edirdi. O prinsiplərdə də özünü göstərmişdi. Bəli, halbuki Trabzonda heç ermənilər yaşamamışdılar. Yəni demək istəyirəm ki, bu Qars müqaviləsinin imzalanması ilə ermənilərin bu istəklərinə son qoyuldu. Və bir arayış vermək istəyirəm ki, ermənilər bugünə qədər də Qars müqaviləsinin zərbəsini unuda bilmirlər. Bəli, məsələn, Naxçıvanın məhz indi elə indi Naxçıvana qayıdıram. Naxçıvana qayıtmazdan əvvəl onu demək istəyirəm ki, hətta onlar Ağrıdağı özlərinin dövlət gerbi kimi qəbul ediblər, emblemi kimi qəbul ediblər. Və Türkiyə dəfələrlə buna etirazını bildirib. Türkiyə dəfələrlə Ermənistana etirazını bildirib ki, artıq Qars müqaviləsinin imzalanması ilə Ağrıdağda, İğdırda bu bölgələr hamısı verilib Türkiyənin tərkibindədir. Elə əvvəldən də Türkiyənin tərkibində olmuşdu. Bəli, sadəcə 1914-cü il hadisələri 14-dən artıq müharibənin... 14-dən də əvvəl 1877-78-ci illərdə də burada mübahisəli məsələlər olmuşdu Rusiya dövləti ilə. Yəni bunlar bitib. Əgər bitibsə Ağrıdağ siz nə üçün özünüzün dövlət gerbinizdə göstərirsiniz? Bax, bu bayrağınızda, dövlət gerbinizdə göstərirsiniz və eyni zamanda o dövrdə Yerevan quberniyası vardı. Yerevan quberniyası, Çar Rusiyasının dövründə Yerevan quberniyası aşağıdakı qəzalardan ibarət idi. Şərur qəzası, Naxçıvan qəzası, bir də Dərələyaz qəzası. Bu qəzaların hamısı, demək olar ki, Naxçıvan Muxtar Respublikasının yaradılması ilə Azərbaycanın tərkibində qalırdı. Yəni, ermənilərin bura iddiaları da qutarırdı, bitirdi. Və ermənilər bunu da qəbul edə bilmirdilər ki, nə üçün bu qəzalar verildi Azərbaycanın tərkibinə və burada ikinci bir məqam çıxırdı ortalığa. Türkiyə ilə Rusiya dövləti, o dövrdə Rusiya dövləti idi. Sonradan SSR dövləti adlandırıldı. Bəli. Birlikdə deməli bu Naxçıvan ərazisinə ümumi nəzarət edirdilər. Amma üzr istəyirəm, məsələ burasındadır ki, 1922-ci ilin sentyabr ayının
sentyabr ayının ortalarında artık Kars müqaviləsi qüvvəyə minəndə artık Sovet Sosialist Respublikaları İttifaqı formalaşmıştı. Yani bu müqavilə həm Türkiye, bugünkü Türkiye dövlətinin, həm o dövrki SSR'nin faktiki olarak bir növ sələfləri tərəfindən imzalanmışdı. Yəni o məsələ xüsusi qeyd olunmalıdır ki, Rusiya da bilirdi ki, artık bu ərazilərdə bir ittifak dövlət formal da olsa formalaşdırır. Və bu səbəbdən həmin müqavilənin əslində imzalanması bilavasitə Cənubi Qafqazın maraqları naminə idi. Burada bir məqam da var. Əvvəla həmin dövrdə Rusiya ilə, Rusiya dövləti ilə Türkiyə dövləti bir-biri ilə yaxınlaşmaq məcburiyyətində idi. Bəli. Həm Türkiyə məcburdu buna. Çünki Osmanlıdan sonra Türkiyənin vəziyyəti o qədər də yaxşı deyildi. Beynəlxalq təhdidlər, müharibədən çıxmış Türkiyənin böyük ciddi problemləri, digər dövlətlərin, böyük dövlətlərin Türkiyəyə qarşı baskıları, xüsusən Sevr müqaviləsinin şərtlərinə baxın. Sevr müqaviləsi 1920-ci ilin avqust ayının 10-unda imzalandı. Həmin müqavilənin həm de-facto, tərəflərinə diqqət yetirin, həm de-yure tərəflərinə. De-yure tərəf bundan ibarət idi ki, Türkiyənin ərazisi 8 yerə parçalanmışdı. Böyük dövlətlərin arasında parçalanmış bir... Muhtəlif ölkələrin qoşunları vardı. De-facto ondan ibarət idi ki, Türkiyənin suverenliyi tamamilə təhlükə altında idi. Belə bir vəziyyətdə Türkiyəni xilas etmək lazımdır. Atatürk'ün böyüklüğü nədən ibarət oldu? Atatürk'ün böyüklüğü ondan ibarət oldu ki, bu Sevr müqaviləsinin bütün şərtlərini rədd etdi. Baxmayaraq ki, həmin müqaviləyə Sultan 6. Mehmet qol çəkmişdi, Türkiyənin sultanı. Və onun qol çəkdiyi bu sənədi qəbul etmədi. Çünki Ankara'da artıq özünün hakimiyyətini formalaşdırırdı Atatürk, hökumətini formalaşdırırdı. Və bu şərtləri ləğv etdi. İkinci bir məsələ ondan ibarət idi ki, diqqət edin. 1920-ci ildən 1930-cu ilə qədər Türkiyə ilə Rusiya və 22-ci ildən isə Sovet dövləti arasında təxminən 7-8 müqavilə imzalandı. Siz fikirsiz müqavilələrin sayının çoxluğuna. Yəni, Qars müqaviləsi qaldı qıraqda. Qars müqaviləsi tamamilə unuduldu bu müqavilələrin fonunda. Çünki indi mən Qars müqaviləsindən sonra o biri müqavilələrin... Damaskva müqaviləsi imzalanmışdı. O müqavilələrin hamısını oxumuşam. O müqavilələrin şərtlərinə baxın, artıq burada Türkiyə ilə Rusiyanın iqtisadi cəhətdən, siyasi cəhətdən və tədricən də hərbi cəhətdən yaxınlaşmasına gedirdi söhbət. Yəni burada erməni maraqları tamamilə qaldı bir qıraqda. Nəsim Əmən, bax elə bu məqamda istəyirəm ki, dünən imzalanmış Şuşa bəyannaməsinin bir müddəasına xüsusi diqqət yetirək və həmin müddəyə əsasən Azərbaycan faktiki olaraq bu bəyannamə ilə öz hərbi qüdrətini daha da gücləndirmək, belə deyək, daha da onu təkmilləşdirmək və inkişaf etdirmək imkanına malik olur. Yəni bayaq qeyd etdiyimiz o hərbi məsələlər faktiki olaraq Batumdan gələn sonra Qarsa öz demək təsdiqini tapan və bu gün də Şuşa bəyannaməsi ilə bir daha 100 ildən sonra artıq Cənubi Qafqazda və Türkiyə üçün önə mühüm əhəmiyyət kəsb edən bax bu müddəa da mənə elə gəlir ki, daha vacib amillərdən biridir. Yəni elə gəlir ki, regionun təhlükəsizliyi məsələsi ön plana çıxır. Şuşa bəyannaməsinin imzalanması ilə mən bu fikri bir daha önə çatmaq istəyirəm ki, bizim 1991-ci ildən ki, müstəqilliyimizi bərpa etmişdik. Bu, Azərbaycanın müstəqil dövlət kimi ən güclü təminatıdır bu bəyannamə. Yəni, bugünə qədər müxtəlif bizim sənədlərimiz imzalanıb, müxtəlif dövlətlərin əlaqələrimiz formalaşıb, inkişaf edir. Amma bu müqavilə, bu sənədlərin içərisində ən təsirlisi, ən güclüsü və hüquqi cəhətdən də ən əsaslı olanıdır. Qısa olaraq, Nəsim Əmən, Şuşanın hazır ki, yəni bu bəyannamədən sonraki vəziyyəti və Naxçıvanın Qars müqavilədə öz əksini tapması 1921-ci il. Bunların bir paralelini qısa da olsa aparaq. Birincisi Şuşa müqaviləsinin imzalanması ilə, bəyannaməsinin imzalanması ilə, yəni 11 səhifəlik təxminən bu bəyannamədir. Çox böyük əhəmiyyəti olan bir bəyannamədir. Birincisi burada hər iki dövlətin maraqlarının uzlaşdırılması məsələsi önə çəkilir. Bu çox vacib məsələdir. İkincisi burada hər iki dövlətin silahlı qüvvələrinin yaxınlaşması və Azərbaycanın silahlı qüvvələrinin modernləşdirilməsi məsələsinə toxunulur. Üçüncü, burada bu müqavilədə toxunulur hər iki dövlətin təhlükəsizlik şuralarının müntəzəm iclaslarının keçirilməsi və məsələlərin orada müzakirə edilməsi. Bəli, regionun təhlükəsizlik xəritəsi artıq çəkilir burada. Təhlükəsizlik məsələləri ki, bu çox vacib məsələdir. Və ən əsas məsələlərdən biri ondan ibarətdir ki, bu dövlətlərdən birinə üçüncü dövlət tərəfindən təhdid olunarsa, hər iki dövlətin məsləhətləşmələr aparması və BMT nizamnaməsi çərçivəsində fəaliyyət göstərməsi. Çox önəmli məsələdir. Nəsim Hanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu qısa vaxtda tarixi paralelləri birgə müzakirə etdiyimizə görə. Minnətdarıq. Sağ olun. Qeyd edək ki, iyun ayının 15-də
Azərbaycanla Türkiyə arasında Şuşa bəyannaməsi imzalandı və biz tarixçi, araşdırmacı, jurnalist Nəsiman Yaqubli ilə Şuşa bəyannaməsinə son 100 ildə gedən yoldan, daha doğrusu Şuşa bəyannaməsinin söykəndiyi Qars müqaviləsinin keyfiyyətlərindən, onun tarixi əhəmiyyətindən danışdıq. Salamat qalın.